Aktyor Yasin Həsirə koronavirus infeksiyasına yolxub. Axşam azın məlumatına görə virus ona Türkiyədə bir evdə qaldığı otaq yoldaşından keçib. Martın 9-undan istinadən olan aktyor yollar bağlandığı üçün Bakıya qayıda bilmir. Sənətçi orada qeydiyyata düşə bilmədiyi üçün hazırda müalicə də edilmir. Hazırda Yasin'in otaq yoldaşı karantinə alınıb və müalicəsi davam etdirilir. Aktyor dərman qəbul etmədiyi üçün vəziyyəti ağırdır. Qeyd edək ki, Yasin tamaşaçılara dağıntılar altında serialından tanışdır.